Salam, Real TV efirindədim. 1991-ci ildə Amerika tədqiqatçısı Robert Cullen İrəvana səfər eləyir və müsəlmanlara, daha doğrusu Azərbaycanlılara məxsus olan mədəniyyət abidələri və məscidlərlə tanış olmaq niyyətini bildirir və Cullen-ə yalnız bir məscidi göstərirlər ki, bu da dəmir bulaq məscidi idi və Kulen Soralar öz təsiratlarında yazır ki, biz orada bu məsciddən başqa heç bir məscidi tapa bilməlik. Yəni ya həmin abidələr, məscidlər, mədəniyyət abidələri ya dağıdılmış, ya da elmanlaşdırılmışdır. Doğrudan da bu rəqəmlərə baxanda çox inanılmaz bir mənzərənin şahidi oluruq, çünki çoxlu sayda mədəniyyət abidələri Ermənistan tərəfindən böyük bir terrora məruz qalıb. Və bu məsələləri müzakirə etmək üçün biz studiyamıza Ə, Azərbaycan Milli Elmlər Akademiyası Tarix İnstitutunun Qarabağ şöbəsinin müdiri, tarix üzrə fəlsəfə doktoru, dövlət mükafatı laureatı Güntekin Nəcəfli söhbətləşəcək. Hoş gəlmidik, Güntekin xanım. Deməli, qeyd olunur ki, 1912-ci ilə qədər Qərbi Azərbaycan da konkret İrəvan qəzasında 42 məscid var imiş, mədəniyyət abidəsi var imiş. Mən təkcə İrəvan qəzasını deyim. Ümumilikdə bəs o guberniya ərazisində nə qədər bizim mədəniyyət abidəmiz olub, nə qədər artefaktlarımız olub ki, hansılar sonradan erməni terroruna məruz qalıblar. Bu dil mövzuna qoyduğunuz üçün Kəmiran müəllim çox təşəkkür edirəm. Çünki bizim bu gün Qərbi Azərbaycan adlandırdığımız, tarixən mə, tarixi Azərbaycanın şimal-qərb bölgəsi olan İrəvan bölgəsində çox sayda, küllü miqdarda deyim ki, yüzlərlə abidələrimiz, milli mədəni irsimiz qalır, yatıb. Bunların əksəriyyəti ya tamamilə məhv edilib, dağıdılmışdı və yaxud da ermənləşdirilmişdi ermənlər tərəfindən. Çünki bunun əsas səbəbi bu idi ki, ermənlər burada özlərinin guya ki, qədim əhali olduğunu xalq olduğunu bildirmək üçün e, buranın yerli etnosu abergən sakini olduğunu bildirmək üçün burdakı türk müsəlman abidələrini məhv edirdilər. Halbuki biz e, təkcə elək belə götürək, İrəvan bölgəsində və yaxud İrəvan şəhərində yaşı 200-dən ildən əvvələ gedən heç bir erməni abidəsi tapmaq mümkün deyil. Bunların hamısı sonradan salınmış e, demək tişillərdir. Belə deyək ki, əgər abidələr demək mümkünsə abidələrdir. Çünki bunların əksəriyyəti ya bizim tarixi abidələrimiz üzərində bərpa işləri aparmaqla dırnaq arası bərpa fərmənləşdirilibdi ya da ki sonradan zavodlara, fabriklərə, başqa müəssəselərə çevrililibdi. İraman xanlığı kimi bizim bu bölgədə demək ki, Azərbaycanlıların, Azərbaycan türklərinin qədim ulu babaları olan kimi Skif-Sak türklərinin yaşayışı İramdan əvvələ gedib çıxır. Burada bu bölgədə amma türk-müsəlman abidələrindən əvvəl bizim çox sayda Oğuz, Qıpçaq abidələrimiz var. Çox Qıpçaq türklərinə, Xristian türklərinə məxsus abidələrdir. Bunlar da Alban abidələridir. Bunlar daha çox təkcə İrəvan bölgəsi çıxırsa, bu bölgəsi deyil. Bunlar həm indiki, hazırki, demək deyim ki, Şəhrur dərələyi, Zəngəzor bu bölgələrin hamısında da öz demək şey, belə deyim ki, özünü göstərir. İstər, istər, istər tarixi, demək belə deyim, arxeoloji qazıntılar zamanı, istər qəbrüstü abidələr, bizim qoşundaş abidələrimiz, urud abidələrimiz, çox sayda qəbrüstü abidələrimiz var burdadakı. Bunların heç biri erməni demək mədəniyyətinə daxil deyil. Bunlar qeyri-mümkündür o irsə qoymaq. Amma Azərbaycanın orada mühüm bir 18-ci əsrdə 19-cu əsrin birinci qəhrəmanına əhatə edən Cəhənnəm bu Qafqaz tarixində mühüm yer tutan bir İrəvan xanlığı olubdu. Bizim dövlətimiz olub arada xanlığımız olubdu. Təkcə bu xanlığın ərazisində 300-ə qədər məscid fəaliyyət göstərmişdir. 300-ə qədər. 300 qədər. Şəhər özü İrəvan şəhəri, İrəvan qalası işğal olunarkən Tsar Rusiyasının qoşunları tərəfindən 1827-ci il oktyabrın 1-ində burada demək ə, işğaldan dərhal sonra General Paskevitçin əmri ilə, çünki onun şərəfinə də bura Paskevitçə İrəvanski titulu verilmişdi. Baş verilirdi. Vasgievic'in əmri ilə şəhərin demək onun şərəfinə e, medallar e, zərb olunmuşdu Təbrizdə. Bu medalların hətta üzərində baxırıq İrəvan şəhəri bütün məscidləri ilə minarələri ilə təsvir olunmuşdu. Yəni burada bir dənə kilsə olsaydı, təbii ki, onu o dəqiqə ora həmin medalların üzərinə vurardılar. Bundan sonra Şopenin Deməcli, belə deyim ki, çar Rusiyasının dövlət səviyyəsində həyata keçirdiyi ən mühüm bir tədbir var. Bu tədbir bizim bu gün də xeyrimizədir. Bu Fransız mənşəli Ivan Şopen tərəfindən kameral siyahəylənmədir. Həmin siyahəylənmə həyata keçirilib, İrəvan xanlığı işğal olunub. Burda sonra Erməni vilayəti yaradılır. Naxtsivan və Ordubad məhəllələri də da daxil olmaqla keçmiş İrəvan xanlığı ilə birləşərək Erməni vilayəti təşkil olunur 1828-ci ilin martında və 29-cu 1829 1829 32-ci illər ərzində İvan Şopenin rəhbərliyi ilə hökumət ona at fayton nə lazımdır verir. Bir-bir demək olar ki, qapıları döyərək kamerasiya səyahəti alma keçirilir. Bu çox mühüm bir məsələdir. Həmin səyahətin ümumi nəticələrini Şopenov kitabında vermişdi, ümumi saylarını. Sorular artıq tarixin üstündə, yəni ə, Nazir Rəhmətliyin başçılığı ilə bu tərtib elədiyi kamerasiya səyahətləri var. 5 ciltdə nəzərdə tutlub. Artıq onun 3 cildi işıq üzü görübdü. Birincisi Leyvman şəhəri idi. Bunlar nəyə görə bizim üçün mühüm mənbədir? Çünki Şopen e, gedib yanındakı tərcüməçilərlənin əhatəsində adamlarla qeydə alırdı. Tutaq ki, flan nömrəli ev Şəhərdə, hə, bu e, deyim ki, İraman Xan'ın son sərdarın demək ki, xanımı e, Biçə xanımın evidir, Banu xanımın evidir filan bura Osmanlıdan köçürülən ermənlər yerləşdirilib və yaxud İrandan köçürülən ermənlər yerləşdirilib. Bu cür qeydiyyat alınıbdı. Yəni bu da o bizi göstərir ki, ermənlər bu torpaqlara gəlmədilər, kütləvi şəkildə köçürülüblər bunlar 1828-29-cu il Ədirne 28-ci il Türkmənçay müqaviləsinin müəyyən bəndləri ilə bunlar toplu şəkildə keçiriliblər. Düzdür, Ermənilər Üçkilsə ətrafında yaşayırdılar. Bunlar da 1441-ci illər, demək 34-41 arasında, 43-cü illər arasında bura e, kilsə e, kilsənin demək din xadimləri kimi gəliblər və tədricən bizim kəndlərimizi alıblar. Bütün bunları da biz tarixin üstü olaraq çıxarmışıq cədvəllərimiz var. Hətta Erməni mənbələrindən bu cədvəllər, alqı-satqı sənədləri var. Nə zaman alıblar bizim e, ərazilərimizi? Ona görə də burada o, bu abidələrin hamısı türk müsəlman abidələridir. Bəs ümumiyyətlə bu ə, abidələrin bugünkü vəziyyəti ilə bağlı. Yəni ə, yəni yəqin ki, əlaqə saxlanılır mütəmadi olaraq İrəvan xanlığı ilə bağlı bax e, mən o kitabları gördüm. Bugünkü vəziyyət nə yerdədir? Bu gün orada hansı abidələrimiz salamat qalıb? Nə yəni, varım belə bir məlumat bu gün? diskimən çox az miqdarda dediyim ki, əksəriyyəti ermənləşdirilibdi. Məsələn, mən bayaq dedim ki, İrəvan xanlığının işğal olunarkən İrəvan şəhərində 8 məscid fəaliyyət göstərirdi. Mən o məscidlər haqqında bir-bir məlumat vermək istəyirəm. Qısaca desəm, o məscidlərin ağibəti necə oldu? Aha. Bu məscidlərin haqqında əlimizdə kifayət qədər bu məscidlərin əksəriyyətinin foto material şəkli var, rəsmə var. Yəni o dövrdə foto deyildi bildiyimiz kimi, hətta fransız səyyahları tərəfindən, Monpere tərəfindən, rus ə, demək ə, belə deyim, işğalı zamanı Ruslar tərəfindən şəkillər çəkilib, sxemlər var, qalalanın təsviri var, içərisində nə var idi qalanın. Bunlar hamısı Paskevis tərəfindən qeydə alınıb və ə ə ə ə hamısı yoxdu demək olar. Yox, yalnız kağızlarda qalır. Bunlardan ikisi e, demək ki, bugünkü belə deyim Ermənistan ərazisində ikisi qalır. Yəni Sovet dövrü ikisi haqqında məlumat var, üçü haqqında daha doğrusu. Bunun biri bayaq siz dediyiniz, e, siz ona Dəmirbulaq məscidi dediniz. Əslində onun adı Hacı Cəfər bəy məscididir. Deməli qeyd olunur mənbələrdə də. Hə, demə, çünki İrəvanxanın şəhəri 4 məhəllədən bəraət idi. Al. Onun ən böyüyü Dəmirbulaq məhəlləsi idi, biri Təpəbaşı məhəlləsi idi, əski şəhər idi, şəhri məhəlləsi idi, belə bölünürdü. Dəmirbulaq ona görə deyirlər ki, şəhərin həmin mərkəzində Dəmirbulaq hissəsində yerləşirdi. Bu məscid demək başqa adı onun Hacı Cəfər məscidi idi və ona Günlüklü məscidi də deyirlər. Onun üzərində e, çətir olubdu, günlüyü var idi həmin məscid. Həmin məscid 1988-ci ilə qədər qalırdı və 1988-ci ildə məz hadisələr başlayanda bizim o son izimizi itirmək üçün o məscidi yandı ermənilər. Bundan başqa ən mühüm məscidlərdən biri Göy məsciddidir. Onun başqadır bilirsiniz ki, göy çaşı ilə işlənibdi. Həyatında çarhovuzu, çox mühüm bir o dövr çarhovuz qurmaq çox çətin məsələdir, amma olubdu geniş, böyük bir məsciddir, Cümbə məsciddidir bunlar. Bu elə İrəvan şəhərinin Təpəbaşı məhəlləsində yerləşirdi. Həmin Göy məscidinin başqa adı onu Hüseynəli Xan Qacar tikdirdiyi üçün İrəvan xanı ə, demək o 1779-cu illə tikilib əsası qoyulubdu. Bu məscidə Hüseynəli Xan məscidi də deyirlər, amma adətən güyməçət deyillər. Bu məscid özü e, yəni Sovet dövründə buna muzey kimi istifadə olunurdu, qalırdı. Sonralar e, demək ki, onun e, çox hissəsi sökülür, yalnız bir kiçik bir hissəsi saxlanılıb. İndi də Fars məscidi adı ilə, güya İrandan gələn tacirlər üçün, bu güya İranlıların məscidi olubdu. Adını da Fars məscidi qoyublar. Hazırda çox kiçik bir hissəsi fəaliyyətdədir. Yəni İrandan gələn e, belə deyim də ticarətlə məşğul olan iş adamları burada ibadət eləsin deyə adını da Fars məscidi qoyub dünyaya göstərilər. Ki, bu İranın məscididir. Yəni Göy Məscidin bir hissəsi hazırda qalmaqdadır. Amma bir hissəsi yəni yoxdur. Yox, yox. Çox kiçik bir hissəsi qalmaqdadır. Yəni bu məscidin əvvəlki şəkilləri var, tamamilə fərqlidir. İran məscidlərinin ümumiyyətlə çox azınacaqlı təyəy olub. Bunlardan ikisi qalanın içərisində yerləşirdi. Bunun biri Sərdar Məscidi idi və yaxud ona sonralar Abbas Mirzə Məscidi deyirlər. O Sərdar Məscidi idi. 19817-ci ildə başa çatıb. 717-ci ildə tikildi dəvəmətid. Bu məscidin məcid. qalada yerləşirdi. Bir də digər bir məscid var idi qalada, Rəcəb Paşa məscidi. Bu Osmanlı yürüüşləri zamanı biz bilirik ki, Osmanlı səfəvi müharibələrində İrəvan bölgəsi dəfələrlə əldən-ələ keçibdi. Bəzən Osmanlıların idarəətilində olub, hətta İrəvan qalasında Fərhəd Paşa bərpə elətdirmişdi 1583-cü ildə. Rəcəb Paşa məscidinin ağqibəti çox azınacaqlı oldu. Nəyə görə? O da fəaliyyət göstərir, amma necə fəaliyyət göstərir? Rəcəb Paşa məscidi 1843-cü ildə məs burda ranı ələ keçirən rus zabitlər, rus əskərləri üçün pravoslav yunan ə, demək o ki, cə kilsəsinə çevrilibdi. Məscidi kilsəyə çeviriblər və hazırda o kilsə kimi fəaliyyət göstərir və ermənlər də bütün dünyaya iddia eləmək istəyirlər ki, guya İrəvan xanlığının İrəvan şəhərində ə, erməni kilsəsi olubdur. Aha. Halbuki bu 1843-cü ildə çarın fərmanı var. Rus özdə pravoslav və yunan kilsəsi. Bucür gedir. Pravoslav kilsəsidir bu. Rəcəp paşa məscidi də əslində bu. Əzəp paşa məscidi. Deməli ermənlərin ümummətlə Azərbaycanın mədəni artefaktlarını dağıtması ə, məsələsinə gəlin başqa bir prizmadan yanaşaq. Yəni təbii ki, qeyd olunur ki, ermənlər bura köçürülmədi. Bu artıq sübut olunub, təsdiq olunub sənədlərdə, müqavilələrdə. Bəlkə elə ermənlər faktiki olaraq ə, izləri itirmək üçün Ya o həmin abidələrin özlərinə məxsus olmadığını bildilər ki, o, o abidələr onlara məxsus deyil və sübut edə bilməyəcəklər məxsus olmadığını və ona görə bu terrora əl qoydular. Yəni necə bilirsiniz, burada əslində daha çox hansı meyarlar əsas götürülməlidir? Ermənlərin iz itirmək missiyası yoxsa bilərəkdən ki, burada Ermənliyə tapılmayacaq? Əslində ikisi də var, yəni bunlarda. Çünki bilirdilər ki, istənilən bir indi də arxeoloji qazıntılarda orada erməni kəllə sümüyü çıxmır, belə deyək, o e, quruluşlar mədəniyyət, və mədəniyyət yəni arxeologiyada yoxdur. Yəni yoxdur. yoxdur. Bunlarda hamsında sak Türklərinə məxsus, yəni ən qədim ad qatı götürəndə Sak, Urartu var, çünki Urartu bunu işğal eləmişdi, götürmüşdü. Müəyyən müddət Urartu mənbələrində var. Bunlar həcəhd elədilər tarixdəki Urartu tarixinə sahib çıxsınlar. Hətta mən Sovet dövrü orta məktəbdə doğulmuşam. Biz keçəndə Urartu tarixin Erməni tarixi kimi keçirdik. Sovet dövrü elə keçirdilər bizə. Lakin artıq bütün dünyada demək olar ki, hətta rus alimləri özünün də böyük tədqiqatlar var, əsərlər var ki, Urartu'nun Erməniyə heç bir dəlili yoxdur. Yəni bu İravan qalasının də hətta indi mən toxunaq dam qaladan da danışarıq. Yəqin ki, Eriboni adlandırmağa çalışdılar, göyə Irpuni, Eriboni. Bəli, bəli, bu göy Urartuya məxsusdur. Urartu da Ermənlərə məxsusdur. Bununla əsaslandırmağa hə, çalışdıq. Elə qalan qalanın el, ağıbətindən danışaq. Elə qalanın ağıbətini götürəndə biz İrəvan qalası 18-ci əsr boyu bütün mənbələrdə, istərsə 19-cu əsr olsun, biz mən e, bir çox dünyanın arxivlərində işləmişəm. Yəni e, tarixin üstü tərəfindən layihələr həyata keçirilirdi. Azərbaycan tarixin ilk mənbələrində biz çox sayıda sənədlər gətirmişik. Məsələn, Rusiya hərbi tarixi arxivində Paskevitsin işğal etdiyi dövrdə, yəni işğala yaxın 1827-ci ilin yayında İraman qalasının sxemin tapdıq, xəritə sxemin tapdıq və bu sxemin altında həmin dövrdə üç kilsənin rəhbəri olmuş Nerses Aşdarakeçsinin imzası var idi və İraman qalasının içərisində kilsə göstərilirdi bir dənə kilsə var. Biz isə dedik ki, bu qeyri mümkündür. Biz bilirik ki, İrəvan qalasının içərisində heç vaxt kilsə olmayıb və yenidən digər e, demək fontlardan müraciət elədik. Çox saylı sənədlər verdik və nəhayət bu sənədlər içərisində Məss Pasqevitsin göstərişi ilə Pasqevitsin imzası ilə İrəvan qalasının sxemin tapdıq. Plan sxemin və burada heç bir deməkcə isə yoxdu, məscidlər göstərilir, məhəllələr, dükanlar, hər məscidin ətrafında kervansaralar, nə qədər. Yəni bu sırf Türk məsəlman şəhəridir. Adlar hamısı et, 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 bütün toponimlər hamısı demək Azərbaycan türkcəsində idi. Bundan bilirik ki, bunlar tarixi gör nə zamandan saxtalanıb. Bugünkü, bugünkü vəziyyət daha dəhşətlidir, çünki bütün dünyaya onlar ə, belə deyim ki, erməni lobbisinin imkanlı ermənilərin kifayət qədər demək onlara belə deyim pul buraxması sayəsində bütün saxta tarixlərini yeridə bilirlər bütün dünya. Biz məsələn İrəvan xanlığı əsərini, İrəvan xanlığı Rusiya işğalı və Ermənlərin bura köçürülməsi 12 dilə tərcümə olunub bu əsər artıq böyük bir əsərdir. Prezidentimizin tövsiyə və tapşırıqları ilə yazılıb və sonra onun göstərişi ilə hətta kiçik broşurlar hazırlamışıq ki, oxunaqlı olsun. Bunlar da müxtəlif dillərə, 8 dilə artıq tərcümə olunub dünyanın aparıcı dillərinə. Məsələn biz özümüz gedəndə dünyanın müxtəlif arxivlərinə işləməyə o kitabları aparırdıq. Rusçasını, ingilisçəsini və orada arxivlərə verirdi, kitabxanalara yerləşdirirdi dirdik və sonra görək gördük ki, həfoyaya qoyublar. Artıq bunlar bunun Vaxanda ki, bunun arxasındakı mənbələr nədir? Hamısı Erməni və Rus mənbələri. Onlara əsaslanıbdı. Buna artıq inanırdılar, qoyurdu. Yəni görürdük ki, foyedə də artıq kitablarımız. Burada məsəl İrəvan qalasından deyə eləmək istəyirəm ki, bu qala haqqında kifayət qədər təsvirlər var. Rus dilli mənbələrdə hətta. Çünki, e, belə deyim ki, rus qoşunları haranı tuturdu, işğal elidisə, hökmən oranın e, təsviri çıxarılırdı, yazılırdı onlar haqqında məlumat. Bunlar bizim bu gün çox çarımıza gəlir, yəni tarixi e, aydınlaşdırmaq üçün. Və bu yazıların hamısında o e, qalanın təsvirləri var. E, qalada kimlər idarə eliyib, hamısının adları var, xanların adları var. Burada bir dənədə nə erməni adı var, nə erməni məhəlləsi var. Heç bir şey yoxdur. Yəni özləri etiraf edir ki, e, onların demək Şahəzdin Hin İrəvan şəhəri var, e, əsəri var, ermənicədir. Özü göstərir ki, ermənilər deyir İrəvan şəhərinin içərisində yaşayırdılar. Burada dükanları vardı, gündüz gəlib işlədirdilər dükanların, axşamsa bağlayıb evlərinə gedirdilər. Yəni onlar üç kilsə ətrafında əsasən yaşayırdılar həmin dövrdə köçürməyə qədər. Eləcə ki, kütləvi şəkildə ermənilər Osmanlı imperiyasından və e, Qacarlar İranından Azərbaycan torpaqlarına əsasən də İrəvan, Naxçıvan məqamı xanlıq ərazisinə köçürüldü və bunlar ə, tədricən bizim torpaqlarımızı, bütün abidələrimizi özünkləşdirməyə və məhv etməyə başladılar. Və qaladan bu gün əsər əlamət yoxdur. Demək olar yoxdur, ki, bu gün İrəvan qalası yoxdur. Onun güzgülü sal şey, içərisində qalanın xanın sarayı, güzgülü salonu var idi. Bunlar hamısı bütün yazıları hamısı ilə hamısı dağıdılıb. Tə, hamısı dağıdılıb. Qalanın Aha. neçə bürcü olması, nə formasında, hətta planları var Rus arxivlərində. Qalanın sxemi var. Necə neçə bürcü vardı, mazğallar harda yerləşirdi, müdafiə quruluşu orada hər deyildi. Qalanın təsvirləri var. Hamısı rus mənbələrində durur. Hətta bir şəkil var idi. Bilməsən ki, siz onu görmüsüz. Əvvəl müəyyən bir hissəsini saxlamışdılar məscidin. Bəli, bəli, sonra, sonra artıq biz onu bir daş parçası kimi görürük. Bir hissə. Həmin arxasında ar da yeni tikilmiş müasir binalar və son şəkillərin birində isə o da yoxdur. O həmin zalxan məscidi idi. Sonra partlatdılar, tamamilə məhv elədilər. Zalxan məscidi idi. Bəli, o çətirli məscid. Dəyiyim kimi orada demək ki, Hacı Əli məscidi. 8 dənə məscid var idi. Öz də fəaliyyət göstərirdi. Hamısında Cümə məscidi idi. Bunlar kiçik məscidlər deyil. Bunların nə zaman? Bunların Və dağıdılması hansı dövrə təsadüf bunların edir? Bunların dağıdılması əsasən 20-ci əsrdə, bə həyata keçirilir. Sovet Ermənistanı dövründə. Tədrizən daha doğrusu dağıdılması yox, muzeyə çevrilməsi, sonra rəssamlıq demək ikisini çevirmişdilər. Məsələn, Göy məscid əvvəl muzey idi. O biri isə rəssamlıq studiyası idi. Həmin ə, demək zal ə, Zalxan məscididir. Lakin eləcə 88-ci il hadisələri başladı. O çətirli məcid ki var idi, bayaq dediyim, o tamamilə Hacı Cəfər məscidi dururdu. Siz bayaq dediyiniz ki e, Dəmirbulaq məhəlləsində. Ona Dəmirbulaq məsciddə deyirlər. Bunu isə də tamamilə partlatdılar. 88-ci ildə bunu partlatdılar və sarayın, hətta Xan sarayının güzgülü salonu belə dururdu. Bunu da 88-ci ildə yandı. Hətta güzgülü salonu, məşhur dururdu, güzgülü salon ki, bizim kitablarımızda da keçir olunadı. O yerlərinə yoxdu. Hə 88-ci ildə. Yəni son nəticə o artıq bunlar bildi ki, torpaq iddiası üçün bunlar izi itirməlidilər. Burada türk müsəlman izi itir itirilməlididir. Buna görə son ağibəti onlar hamısı Məhni edildi. Yalnız bu gün Göy Məscidin çox kiçik bir hissəsi qalıb. Onun bəlir. da adını Fars Məscidi qoyaraq, yəni güya ki İran özü də Fars Məscidi adı ilə e, e, müsəlman ölkələrindən gələn e, tacirlər, filan iş adamları üçün ibadət yeri kimi E, e saxlayırlar. Gündəlik kanal təşəkkür edirik studiyamıza gəldiyinizə görə və Qərbi Azərbaycan da terrora məruz qalmış Azərbaycanın mədəni irsi ilə bağlı belə ətraflı və zəruri məlumatları tamaşaçılarımıza çatdırdığınıza görə minnətdarıq. Təşəkkürlər. Qeyd edək ki, studiyamızın qonağı Tarix İnstitutu Qarabağ şöbəsinin müdiri, tarix üzrə fəlsəfə doktoru Güntekin Nəcəfli idi. Biz Qərbi Azərbaycanda terrora məruz qalmış Azərbaycanın mədəni irsindən, məscidlərindən, mədəniyyət abidələrindən danışdıq. Salamat qalın.